Salam əziz tamaşaçılar, Newsflash proqramında sizi xoş gördük. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizi mən Emil Guliyev salamlayıram. Bugün Newsflash-də. ABŞ prezidentinə sabiq namizəd Mayk Hakabi yaxın şərqə səfər edib. İran-Fransız müəlliməni azadlığa buraxıb. ABŞ senatoru Birma hərbi hökumətinə təşəkkürünü bildirib. Bu və digər mövzular Newsflash-in bugünkü buraxılışında. İki dəfə ABŞ-ın Arkansas ştatının qubernatoru və Respublikaçılar Partiyasından prezidentliyə namizəd olmuş Mayk Hakabi dünən Şərqi Qudsdəki Yəhudi yaşayış məntəqələrinə səfər edib. O, Obama administrasiyasının İordan çayının qərb sahili və Şərqi Qüds ərazilərində Yəhudi məskənlərinin salınmasının dondurulması çağırışlarına dair siyasətini sual altına alıb. Hakabinin səfəri İsrail ilə Vaşinqton arasında Şərqi Qüdsdə 20 binanın tikintisinə dair yeni fikir ayrılıqlarının son 10 ildə iki müttəfiqin münasibətlərində yaranmış ən böyük boşluğu dərinləşdirə biləcəyi vaxta təsadüf edir. İsrail Baş Naziri Benyamin Netanyahu, İsrailin Şərqi Qüdsdə fəaliyyətini dayandırmayacağını və ABŞ-ın mübahisəli ərazilərdə Yəhudi məskənlərinin genişləndirilməsinin dayandırılması tələblərini qəbul etmədiyini bildirib. Demək olar ki, inşası sona çatmış Yəhudi məskənlərinə baş çəkəndən sonra Mayk Hakabi Şərqi Qüdsün Silvan məhəlləsini David şəhər adlandırıb. O, Obama administrasiyasına belə bir sual ünvanlayıb. Əgər baş nazir Netanyahu Bronxda kimlərin yaşamasına və ya Manhattan və ya Queens dairələrində hansı xalqların yaşamasına diktə etsə, ABŞ hökuməti özünü necə hiss edər? ABŞ Yəhudi millətinə İsrailin hansı hissəsində yaşayıb yaşamamalı olduğunu söyləməlidirmi? Bu fundamental sualdır, deyə Mayk Hakabi bildirib. O deyib ki, hökumətimizin tutduğu son mövqə həddən artıq sərtdir və bu hətta sülh danışıqlarını dayandıra bilər. Fransa prezidentinin idarəsi deyir ki, İran-Fransız müəllimə Klotild Reysi zaminə buraxıb. O, İran prezidentinin ikinci müddətə seçilməsi əleyhinə keçirilən nümayişlər zamanı casusluq iddiamı ilə məhkəməyə cəlb olunmuşdu. Prezident Nikola Sarkozy deyib ki, o telefon vasitəsilə Reyslə danışıb və hazırda Reysin səhhəti və əhval ruhiyyəsi yaxşıdır. Reys haqqında qərar çıxana dək Fransanın Tehrandakı səfirliyində qalacaq. Fransa Xaricilər Naziri Bernard Kouchner televiziyaya çıxışında deyib ki, Fransa Reysin azadlığa çıxması qarşılığında zamin qoyub. Və bu məbləğ çox deyil. Reis nümayişlər barədə məlumat toplamaq, şəkillər çəkmək və onları xaricə göndərməklə casusluq etməkdə ittiham olunur. Bununla yanaşı İran, iyundakı prezident seçkilərindən sonra baş qaldırmış ixtişaşlarla bağlı əlavə 28 məhbusun məhkəmə işinə baxıb. Birma hökuməti ev dustaqlığında olan müxalifət lideri Aung San Suu Kyi'nin evinə girən Amerikalı John Yetaonu 7 illik həbsə məhkum edəndən bir həftə sonra o ABŞ senatoru Jim Webb-lə birlikdə Bangkonga gəlib. Webb Yetaonun azadlığa buraxılmasına görə General Tan Shwe-yə təşəkkürünü bildirib. Senator açıqlamasında deyib ki, Ranguna qarşı tətbiq olunan beynəlxalq sanksiyalar effektiv olmayıb. Birmada olan zaman Webb-ə Yetaonun hərəkətinə görə ev dustaqlığı daha 18 ay uzadılan Aung San Suu Kyi ilə görüşə də icazə verilmişdi. Xanım ki, son 20 ilin 14-ünü müxtəlif növ həbslərlə keçirib. Senator onun da azad olunmasına və gələn il keçirilməsi planlaşdırılan seçkilərdə iştirakına icazə verilməsinə çağırıb. Jim Webb-in sözlərinə görə, Birmanın ticarət tərəfdaşları, xüsusilə də Çin, Rangunun islahatlar həyata keçirməsinə təzyiq göstərməlidir. Cənubi Koreya ehtiyatlı şəkildə Şimali Koreyanın sərhəd məhdudiyyətlərini aradan qaldırması və dövlətlər arasında səfərlərə yenidən icazə verilməsini alqışlayaraq deyib ki, komünist dövlətinə səfərlər bərpa olunmamışdan əvvəl iki hökumət arasında danışıqlar keçirilməlidir. Cənubi Koreyanın Birləşmə Nazirinin sözçüsü Chun Hao-sung deyib ki, hökumət Hyundai qrupun Pxenyanla əməkdaşlığını müsbət qiymətləndirir, ancaq bu mülki səviyyədədir. Onun sözlərinə görə hər iki ölkə arasında dialoq vasitəsilə razılıq olmalıdır. Şimali Koreya lideri Kim Jong-il və Hyundai şirkətinin prezidenti xanım Hun Jeong-un keçən həftə sonu görüş keçirmiş və təxirə salmış layihənin bərpası və Koreya müharibəsi nəticəsində bir-birindən ayrı düşmüş ailələri qovuşdurmaq barədə razılığa gəlmişdilər. Hun Pxenyana keçən həftənin bazar ertəsindən gəlmişdi. O, mart ayından həbsdə saxlanılan Hyundai şirkətinin əməkdaşının azadlığa buraxılmasına çalışırdı. Şirkətin işçisi keçən həftə azadlığa buraxıldı. İndi də şou-biznes xəbərlərini təqdim edirik. İkinci Dünya müharibəsindən sonra anadan olmuş Amerikalılar üçün mədəniyyət tarixinin mühüm parçalarından biri də Woodstock-dur. Woodstock Musiqi və İncəsənət Festivalı 40 il bundan öncə avqust ayında baş verib. Həmin vaxt 400 mindən çox adam Nyu-Yorkun Bessel qəsəbəsində fermaya toplaşmışdılar. Tören Aquarian Ekspozisiya 3 günlük sülh və musiqi adlanırdı. Festival zamanı ən yadda qalan ifaçılar arasında açılış ifasını etmiş Richie Havens də var idi. Onun əfsanəvi azadlıq ifası ən çox xatırlanan ifalardandır. Ümumilikdə Woodstockda 30 əsər ifa olundu ki, bunlar Arlo Garsidən tutmuş Jimi Hendrix və Ravi Shankar əhatə edirdi.
Festivalın il dönümü yaxınlaşdığı bir vaxt Heavens Amerikanın səsinə bildirib ki, musiqiçilər və 400 min tamaşaçı 1969-cu ildə necə bir hadisəyə imza attıqlarını anlamırdılar. Madonna 51 yaşı tamam olan vaxt Polşada konsert verib. Polşalı pərəstişkarlar Varşavada bir-birinə qoşularaq Madonna üçün ad günü mahnısı oxuyublar. Konsert zamanı iki mahnı arasında fasilədə pərəstişkarlardan biri ad gününü mübarək yazılan plakat qaldırıb və tamaşaçılar Polşada ənənəvi ad günü mahnısı olan 100 il yaşayasan mahnısını oxuyublar. Yaşıl meydançada minlərlə tamaşaçı qarşısında çıxış edən Madonna mən sizin sevginizi hiss edirəm sözlərini dilə gətirib. Səhnə yaxınlığında pərəstişkarlar isə ürək şəklində olan kağız parçaları dalğalandırıblar. Beləliklə, Newsflash proqramında bugünkü görüşümüz sona çatır. Siz radio və televiziya proqramlarımızla bağlı fikir və təkliflərinizi bizə bu e-mail ünvanına yaza bilərsiniz. info@amerikanansesi.org və ya info@amerikanansesi.net. Bununla da Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Emil Guliyev sizinlə xudahafizləşirəm. Sağ olun, gələn görüşədək.